Hər vaxtınız xeyir olsun. İTV Xəbərin 15 buraxılışını təqdim edirik. Studiyada Aydan Şıxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Ermənistanın işğalında olan 7 kəndin qaytarılacağı gün uzaqda deyil. Doğma yurdlarına qayıdacağı günü gözləyən kənd sakinləri İTV Xəbərə danışdılar. Şuşa ətrafında döyüşlərdə iştirak edən Ermənistan vətəndaşları Rusiyada hərbi hazırlıq keçiblər. İrəvanda əsgər anaları daha nələrə etiraf etdilər. Rusiya-Ukrayna müharibəsində ikinci cəbhə açılır. Cəbhə bölgəsindən son məlumatlar İTV Xəbərdə. Türkiyə Tayfun qısa mənzilli balistik raketinin ikinci sınağını keçirdi. İndi isə daha ətraflı. Elmira Axundova Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycanın demokratiya və iqtisadi inkişaf uğrunda təşkilat QUAM yanında daimi nümayəndəsi vəzifələrindən geri çağırılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Seymur Mərdəliyev Azərbaycanın Birləşmiş Millətlər Təşkilatının Cenevrə şəhərindəki bölməsi və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsinin müavini vəzifəsindən geri çağırılıb. Seymur Mərdəliyev Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri təyin edilib. 44 günlük vətən müharibəsi başa çatandan sonra Ermənistanla münasibətlərin normallaşması və sülh müqaviləsinin imzalanması təşəbbüsü ilə məhz Azərbaycan çıxış edib. Bu xüsusda son dövrlərdə iki ölkənin xarici işlər nazirləri səviyyəsində sülh müqaviləsinin mətni üzrə Vaşinqtonda müzakirələr aparılıb. Prezident İlham Əliyev ATƏT Parlament Assambleyasının sədri xanım Margareta Sederfeldi qəbul edərkən bu barədə məlumat verib. Dövlət başçısı Azərbaycanın təqdim etdiyi 5 prinsip xüsusilə dövlətlərin ərazi bütövlüyünün və suverenliyin qarşılıqlı şəkildə tanınması əsasında ölkəmizin sülh müqaviləsinin imzalanmasını dəstəklədiyini vurğulayıb. Prezident İlham Əliyev bildirib ki, Azərbaycan, Gürcüstan və Ermənistanın eyni platformada bir araya gətirilməsi və inteqrasiya olunmuş Cənubi Qafqaz modelinin yaradılması təşəbbüsü məhz Azərbaycan tərəfindən irəli sürülüb. Prezident İlham Əliyev Montenegro parlamentinin sədri xanım Daniela Curoviçi qəbul edib. Dövlət başçısı hazırki dövrdə Avropanın enerji təchizatının şaxələndirilməsi məsələsində ölkəmizin önəmli tərəfdaşa çevrildiyini deyib. Nəqliyyat və energetika sahələrində də əməkdaşlığın genişləndirilməsinin önəmini vurğulayıb. Qonaq Montenegro'nun Azərbaycanla enerji sahəsində əməkdaşlığın inkişaf etdirilməsində maraqlı olduğunu deyib. Ölkələrimiz arasında charter aviareyslərinin həyata keçirildiyini deyən Daniela Curoviç bunun turizm sahəsində əlaqələrin genişləndirilməsi işlənməsinə tövbə verdiyini qeyd edib. Məlum olduğu kimi Paşinyan Ermənistanın tanıdığı 86,6 min kvadrat kilometr Azərbaycan ərazisinə anklavların da daxil olduğunu bildirib. Bununla da o, Qazax rayonunun 7 kəndini də Azərbaycan torpaqları kimi rəsmən tanıdığını bəyan etmiş oldu. 30 ildən çoxdur işğal altında saxlanan bu kəndlərin sakinləri indi daha ümidlidir. Qarabağa qayıdışla bərabər onlar da nəhayət kəndlərinə qovuşacaqları günü səbirsizliklə gözləyirlər. Qazax rayonunun Ucqar sərhəd kəndində olan əməkdaşlarımız sakinlərlə görüşüb, kənd cəmaatının əhval ruhiyyəsi ilə maraqlanıb izləyək. Qazaxın işğalda olan 7 kəndindən 3-ü Yuxarı Əskifara, Barfudarlı və Soxulu kəndləri Anklav, digər 4-ü Aşağı Əskifara, Qızıl Hacılı, Bağanız, Ayrım və Xeyrimli isə sərhəddə yerləşir. Sərhəd kəndlərindən biri də Quşçu Ayrımdır. Bu yaşayış məntəqəsi də uzun illər düşmən tərəfindən daim atəş altında saxlanılıb, təxribatlara məruz qalıb. Hazırda yaz fəslidir və kənddə əsasən heyvandarlıq və arıçılıqla məşğul olan sakinlər bu ildən gözləntiləri də var. Zəfər qazanmış orduya səngərlərdə ayıq-sayıq vətənin keşiyini çəkən əsgərlərə olan sonsuz güvənç sakinlərin də kəndin də ab havasına müsbət təsir edir. Son zamanlar sərhəd qoşunu gəlib, indi şükür Allah'a, həm yüksəkliklərdə dayanıblar, həm də ermənilər başını qaldıra bilmirlər. Bir dənə erməni gülləsi çıt eləsə, 1000 dənə bizim qəhrəman oğlanlarımız onları susturmağa bacarırlar. Ona görə də o 44 günlük müharibədən sonra da demək olar ki, buralarda bir dənə atəş səsi gəlməyib. Demək olar ki, sakitlikdir. Hələ atışma, elə şey yoxdur. Hər kəs öz işində, gücündə yaşamaqdadır. Mənim 78 yaşım var. İbimdə geri yaşayan da pensiyonir adamım. Arı saxlayan da başaran saxlayır. Heyvan saxlayan da saxlayır. Hələ bir görə öz peşəsi vardır, öz başarığına görə.
Quşçu Ayrım kəndinə sakinlərin rahatlığı üçün rayon mərkəzi ilə əlaqəni təmin edən yol çəkilib. Gündəlik marşrut avtobusları xidmət edir. Kənddə demək olar ki, bütün infrastruktur var, qaz və işıq da daimidir. Ucqar Sərhəd kəndinin sakinləri işğalda olan 7 kəndimizin də tezliklə azad ediləcəyinə və sakinlərin tezliklə öz yurduna geri dönəcəyinə inanırlar. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Anar Abbasov, İTV Xəbər Qazax. Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsini təsis etməsinin güya yolu bağladığı, Beynəlxalq Qızıl Xaç Komitəsinin fəaliyyətində çətinliklər yaratdığı, bunun etnik təmizləmə siyasətinin tərkib hissəsi olduğu barədə əsassız iddiaları Ermənistan rəsmilərinin dəfələrlə təkrarlaması reallıqları saxtalaşdırmaq cəhdidir. Bu barədə Xarici İşlər Nazirliyinin Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanın Böyük Britaniyanın Avropa regionu üzrə dövlət naziri Leo Dokerti ilə mətbuat konfransı zamanı səsləndirdiyi fikirlərlə bağlı şərh də bildirilib. Qeyd edilib ki, Ermənistanın Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə Azərbaycan hökumətinin dialoquna hər vəclə mane olması daxili işlərimizə müdaxilə kimi qiymətləndirilir. Azərbaycan müharibə zamanı ələ keçirilmiş hərbi əsirləri bir çox hallarda təmənnasız olaraq Ermənistana geri qaytarıb. Ermənistanın isə iki Azərbaycan hərbçisini qurama məhkəmə işi ilə geri qaytarmaqdan imtina etməsi etimad quruculuğu səylərinə zərbə vurur. Albanudi icması və digər qeyri-İslam dini icmaları Xudavəng məbədinə səfər ediblər. Əməkdaşımız Şöhrət Eyvazov da onları izləyən media mənsubları arasındadır. İndi biz onunla canlı bağlantı yaradırıq. Salam Şöhrət, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bəli, biz artıq bir neçə dəfədir ki, Xudavəng monastırını ziyarət edirik. Əvvəlki dəfələrdən fərqli iki nüansı tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Birinci, gördüyünüz kimi burada iki belə deyək, fərqli monastır yerləşir bu kompleksdə. Biz hər dəfə gələrkən müəyyən erməni rahibləri və ya özlərini belə təqdim edən ermənilər əsas binada ibadət etdiklərini bəhanə eləyərək çox vaxt problemlər yaradırdılar Albanudi qardaşlarımızın həmin yerdə ziyarət etməsinə. Bu dəfə isə burada erməni rahibləri yoxdur və ikinci fərqli cəhəti də bildirmək istəyirəm ki, bu dəfə təkcə Albanudi icması deyil, ölkəmizdə fəaliyyət göstərən demək olar ki, bütün dini icmaların üzvləri bu ziyarətdədirlər. Həm biz burada katolikləri, protestantları, Yahudi dininə mənsub insanları, müsəlman dininin icma üzvlərini gördük və çox maraqlı içəridə dua eləyərkən də bir element də diqqətimizi çəkdi ki, təkcə Alban dilində deyil, Rus, Yahudi, Azərbaycan dillərində də dualar oxundu. Bütün duaların əsas məzmunu isə eyni idi, fərqli dillərdə olsa da. Azərbaycana sülh arzulanırdı və bu səfər həm də özünün, Azərbaycanın tolerant olduğunun daha bir sübutu kimi dini cümləciləri tərəfindən də qiymətləndirdi. Bir elementi də deməliyəm ki, həmçinin tədbir iştirakçılarına Alban udizmasının üzvləri ermənilərin ötən dövrdə törətdikləri saxtakarlıqlar haqqında, xaçların dəyişdirilməsi, yazıların dəyişdirilməsi haqqında da məlumat verdilər. Reportajımız olacaq, bizimlə qalın, bizi izləyin. Çox sağ olun Şöhrət, ətraflı məlumata görə təşəkkür edirik. Heydər Əliyev adına Hərbi İnstitutun 4-cü kurs kursantlarının iştirak etdiyi komando başlanğıc kursu davam edir. Kursantların silahların döyüşə hazır vəziyyətinə gətirilməsi, şərti düşmən hədəflərinin aşkar olunaraq atəşlə məhv edilməsi vərdişləri təkmilləşdirilir. Bütün fəaliyyətlər real döyüş şəraitinə uyğun məşq etdirilir. Türkiyədə Tayfun qısa mənzilli ballistik raketinin ikinci sınaq uçuşu həyata keçirilib. Sınaq Rize-Artvin havalimanı ərazisində baş tutub. Məlumata görə uçuş uğurla həyata keçirilib. Qeyd edək ki, Roketsan şirkətinin istehsal etdiyi qısa mənzilli ballistik raketin ilk sınaq uçuşu 2022-ci il oktyabrın 22-sində həyata keçirilib. Türk dövlətləri ilə, xüsusən də qardaşım İlham Əliyevlə görüşümüz Türk dünyasına olan həssaslığımızın ən gözəl nümunəsidir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan TRT-yə müsahibəsində bildirib. Spekulativ bazı arayışlar içərisində. Zaten bu və bir diğer konu Türk Devletleri Teşkilatı ki, bu konuda da
başta İlham Aliyev kardeşim olmak üzere Türk devletleriyle biliyorsunuz burada yaptığımız toplantımız vardı. Aynı şekilde Türk devletlerinde yaptığımız toplantılar oldu. Bunlar da bizim yine Türk dünyasıyla olan hassasiyetimizin en güzel örnekleridir. Rusiya-Ukrayna cəbhəsində vəziyyət daha da intensivləşir. Döyüşlərin ən uzun müddət getdiyi Baxmutda vəziyyət daha gərgindir. Şəhərin aqibəti və kimin nəzarətində olması hələ də müəmmalı olaraq qalır. Digər istiqamətlərdə də döyüşlər gedir. Hətta müharibə Rusiya ərazisinə belə keçib. Daha ətraflı sıradakı sürətdə. Rusiya-Ukrayna müharibəsində ən uzun sürən döyüşlərin getdiyi Baxmut. Şəhərdə vəziyyət gərgindir. Baxmut artıq tam nəzarətə götürülüb. 2022-ci il 8 oktyabrından başlayan Baxmut uğrunda qızğın döyüşlər 227 gün davam etdi. Bir neçə gün öncə Rusiyanın Wagner özəl hərbi qruplaşmasının rəhbəri Yevgeni Prigojin şəhərin tamamilə Rusiyanın nəzarətinə keçdiyini bəyan etsə də, rəsmi Kiyev Baxmut uğrunda döyüşlərin davam etdiyini, hətta cəbhə xəttinin bəzi hissələrində Rusiya qüvvələrinin geri çəkməyə nail olduqlarını iddia edib. Bir sözlə, Baxmutun taleyi hələ müəmmalı olaraq qalır. Rusiya qoşunları digər istiqamətlərdə də hücumlarını davam etdirir. Ötən gün Rusiya ordusu Dnepropetrovsk, Zaporojye və Xarkov vilayətlərinə 20 raket zərbəsi indirib. Xarkovda 23-dən çox sərhəd və cəbhə yanı yaşayış məntəqəsi atəşə tutulub. Döyüşlər artıq Rusiya ərazisinə də keçib. Rusiyanın Belqrad vilayətinin Qrayvaron yaşayış məntəqəsində döyüşlərin getdiyi bildirilir. Məlumata görə, Ukraynanın diversiya qrupu vilayətə daxil olub. Yerli sakinlər ərazidən təxliyə edilir. Ukrayna rəsmiləri isə məlumatları təqzib edir. Belqraddan sonra ölkənin Bryansk vilayətində də patlayışların olduğu qeyd edilir. Bu arada Ukrayna prezidenti Vladimir Zelenski cəbhə xəttinə gedib. Ölkə prezidenti döyüşçüləri Ukrayna Dəniz Piyadaları günü münasibəti ilə təbrik etmək məqsədi ilə Donetsk vilayətinin Uqledar Marinka xəttində olub. Ukraynaya dəstək bu dəfə Niderlanddan gəlir. Ölkə Ukraynaya F-16 qırıcıları tədarük edən ilk Avropa ölkəsi ola bilər. Politika nəşrinin verdiyi məlumata görə, heç bir Avropa ölkəsi Kiyevə qırıcı təyyarələrin tədarükünə başlamağa hazır deyil. Lakin bu il Ukraynaya Niderland tərəfindən F-16 təyyarələri göndərilə bilər. Bu arada Josef Borrell də F-16 təyyarələrini idarə etmək üçün Ukrayna pilotlarının təlimlərinin başladığını açıqlayıb. Və sonda İslamabad məhkəməsi Pakistanın sabiq başnaziri İmran Xanın zorakılıq faktları ilə bağlı həbs qərarını iyunun 8-nə də dayandırıb. Bu barədə Dawn qəzeti xəbər yayıb. Məlumata görə həbsin icrasının dayandırılması ilə bağlı qərar məhkəmədə İmran Xanın iştirakı ilə elan edilib. Qeyd edək ki, siyasətçi korrupsiya və çirkli pulların yuyulması ittihamı ilə mayın 9-da məhkəmə binasında həbs olunarkən təhlükəsizlik qüvvələrinə müqavimət göstərməkdə ittiham olunur. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.